Salam əziz şagirdlər, 3-cü üçüncü sinif riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz yuvarlaqlaşdırma. İlk öncə mövzu haqqında məlumat verim, açar sözlərlə tanış olaq, ondan sonra da ə, çalışmalara keçmiş olar. Mövzunun adı ilə tanış olaq. Yuvarlaqlaşdırma. Nədir yuvarlaqlaşdırma? Biz yəni yaşadığımız həyatda yuvarlaq əşyalar görmüşük. Yəni bir neçəniz qalxa Əlbəttə müəllim yəqin ki sizdən soruşacaq. Biri deyəcək ki, "Top görmüşəm." Biri deyəcək ki, "Məlim, yumurta görmüşəm, yuvarlaqdır." Və ə, biri deyəcək ki, "Şar görmüşəm və sairə və ilə axır." Yəni yuvarlaq əşyalar çox görmüsüz. Bəs ədədlərin yuvarlaqlaşdırması nə demək? Yəni yuvarlaq deyəndə artıq nə olacaq? Yəni bu gördüyümüz yuvarlaq əşyalara oxşarlığı mənasında deyilir ki, 1-ci sinifdə biz rəqəmləri öyrənəndə demişdik ki, 0-dan 9-a qədər 0 1 2 3 4 5 6 7 8 və 9. Bu 10 rəqəminin içərisində fikir verirsizsə, yeyacağın yuvarlaq rəqəm 0-dır. Və ədədlərin yuvarlaqlaşdırılması deyəndə sonunu 0 etməsi nəzərdə tutulur. Yəni ki, sonu sıfırlaşma Bir başqa dəyişən demiş olsaq. Yəni ki, neyniyəş yuvaq ədədlərə çevirmiş olarıq, sonu sıfırla bitən ədədlərlə əvəz etmiş olarıq ədədləri. Bir neçə bölüm olur: araşdırma, müzakirə, öyrənmə, bələçi. Yəni bunlara keçməzdən öncə açar sözlərlə tanış olaq. Bu gün hansı açar sözləri öyrənərik? Birincisi dəqiq qiymət. Ədədin dəqiq qiyməti öz qiymətidir. Nə çoxaldırıq, nə azaldırıq. Məsələn deyək ki, 47, 32. Bunlar 47 öz qiymətidir, 32 öz qiymətidir. Amma bu qiymətləri nə edirik? Təqribi qiymətlərlə əvəz etdikdə, bunların, yəni bunlara yaxın olan yuvarlaq ədədlərlə əvəz etmiş olarıq bunları. O zaman təqribi qiymət almış olarıq. Bax İkinci açar sözümüz təqribi qiymət. Yəni verilmiş dəqiq qiymətləri yuvarlaq ədədlərlə, yəni yuva, on, bunlara yaxın olan yuvarlaq ədədlərlə əvəz etdikdə, məsələn 47-ni 47-yə yaxın olan hansıdır? Məlum 50-dir deyə cavab verənlər olacaq 50. 32-yə yaxın hansıdır? 30-dur. Biz artıq nəyini addıq? 47-ni 50-ylə, 32-ni 30-la əvəzlədiksə, bu 50-ylə 30 nədir? təqribi qiymətləridir. Və bildirim ki, təqribi bərabərlik, yəni 47-yə bərabər, təqribi bərabərlik 47-yə bərabər olaram, yuvarlaq belə də deyək də dalğalı bərabərlikdir. Bax burada göstərilibsin kitabınızda. Bu dalğalı bərabərlik nəyi göstərir? 47-yə yaxın olan yuvarlaq ədədi, yəni 50-ni göstərmiş oldaq, yuvarlaqlaşdırmış olduq. Daha sonra 32-yə yaxın da nəçi olur? 30-u yazmış olmuşduq. Bəs biz yuvarlaqlaşdırmanı necə apararıq? Bu gün bu mövzuda e, bunla daha ətraflı tanış olarıq. Yuvarlaqlaşdırmanın hansı e, şərtləri var, hansı yollarla yuvarlaqlaşdırılır, bunları öyrəmiş olarıq. Keçək iş araşdırma və müzakirə bölməninə. Kürə nə yazırıq? Yazır ki, Lalənin kitabı Kitab şkaflında daha doğrusu 50-56 kitab var. Samir bu şkafta təqribən 50, Səbinə isə 60 kitab olduğunu söylədi. Kimin söylədiyi ədəd kitabların dəqiq sayına daha yaxındır? Əlbəttə bir çoxunuz bilirsiniz ki, 56 50 ilə 60 arasında yerləşir. Daha yaxın olan, yəni 56 50-yəmi? Yəni bu iki yuvarlaq ədəddən hansına yaxındır? Əlbəttə ki cav belərsiz ki 60-a yaxındır. 60-a yaxın olduğuna görə indi bir çoxu 50 cavabı da verə bilər. Hələ ki bunu tam öyrənməmişik. Yəni sizin cavablarınız yanlış olsa belə üzüləcək bir şey yoxdur. Neynirik? Bu gün öyrənmiş olarıq. Bunu necə müəyyən etmək olar? Bax, bunu müəyyən etməyin yolları var ki, əlbəttə biz ədəd oxu keçmişik. Ədəd oxu üzərində ilk müəyyənləşdirmə ədəd oxu üzərində olacaq ki, məsələn 50-dən 60-a qədər ədədləri yazmış olsaq, deyirik ki, bir ədəd oxu çəksək, bir dəge. Və başlasaq ə, yazmağa ki, məsələn, deyək ki, 50 daha sonra mən 22 yazmış olaram, 52 daha sonra 54 56 58 60 56, yəni baxırıq ki, 50 və 60 arasında yerləşmiş olur ki, daha yaxın hansıdır? Daha yaxın olan, yəni 56-ya daha yaxın olan yuvarlaq ədəd hansıdır? 56 ilə 60 arasında 2 aralıq var. Amma 56 ilə 50 arasında isə neçə? 3 aralıq olduğunu görmüş oluruq. Deməli ən yaxın 60-a yaxın olduğuna görə ilk olaraq buradan müəyyənləşdiririk ki 56 təqribən 60-a yaxındır. Yəni 60-la əvəz etmək olar. Bu iş öyrənəcəyimiz, yəni əvəzinə belə də yuvarlaq ədədlə bunu əvəzlədik və yuvarlaqlaşdırdıq. Gəlin öyrənmə bölümünə keçib daha ətraflı öyrənək, daha dəqiq öyrənək ki, yəni həmişə mi bu cür ədəd oxundan istifadə edəyərik? Xeyr, ədəd oxundan istifadə etmərik hər zaman. Bəs hansı yollar var? Gəlin oflayıq görək nə yazılıb. Yazıçı dəqiqlik lazım olmayan Hesablamalarda dəqiq, yəni bizə deyir ki, yuvarlaq ədədlə əvəzləc ilə dedikdə hesablamalarda bir ədədi ona yaxın olan başqa ədədlə əvəz etmək olar. Məsələn deyir 77 əvəzinə bəzən bu ədədə yaxın və təklikləri 0 olan 80 ədədindən istifadə etmək daha əlverişli olur. Bu, yəni sizin kitabınıza yazım, həqiqətən də biz bilirik ki, yuvarlaq ədədləri toplamaq daha rahatdır. Məsələn 20 + 10 deyəndə tez 30 cavabın veririk. Hər biriniz bunu çox asan hesablayırsınız. Amma deyəndə ki, 25^16 bu zaman çətinlik çəkirsiz və yaxud da 25 məsələn deyək ki, üstəgəl 13 113 yazdım. 13 əlbəttə ki, nə edirsiniz? Çətinlik çəkmiş olursunuz ki, hesablayacaqsınız. Amma yuvarlaq ədədləri hesabladığınız qədər daha rahat, daha tez hesablamaqda çətinlik çəkmiş olursunuz. Və bizdən əgər şey dəqiqlik tələb olunmursa, verilmiş ədədə yaxın yuvarlaq ədəd, yəni təkliyi 0 olan, yəni iki rəqəmli ədəd verilibsə, onun təkliyini 0 sıfır edirik, 0-la əvəzliyirik. Buna yuvarlaq ədəd hansı yaxın yuvarlaq ədəddirsə, onunla əvəzləmiş olur. Bunu əlbəttə ki, ədəd oxu üzərində mən göstərdiyim şəkildə də göstərmiş olub. Burada 70-lə 80-ə, 77 təqribən 80-ə daha yaxın olduğuna görə burada qeyd etmiş olub və 77-ni 80-ə. Bilirik ki, 77 70-lə 80 arasında olan, yəni bu iki yuvarlaq ədəd arasında yerləşir. Ya 70 olar, ya 80. Hazına yaxındısa ondan əvəz edirik. Əlbəttə 80-lə əvəzlədik. Bildirim ki bu üsul Yəni ilkin baxışdı, ilkin başa düşmək üsuludur ki, ədəd oxu üzərində daha yaxın ədədlə əvəzləyirik. Amma tam əvəzləmə isə tam yuvarlaqlaşdırma, dəqiq yuvarlaqlaşdırma isə az öncə biz rəqəmləri qeyd etdik. Bir daha qeyd edeyim də. Hansılardı? 0 1 2 3 4 5 6 7 8 və 9. Əgər ədədin son rəqəmi 0-dırsa, bu nə olub? Yuvarlaq ədəd, özü yuvarlaq ədəd hesab olunmuş olacaq. Və biz ədədi əgər iki rəqəmli ədəd veribsə, bunu onluqlara qədər yuvarlaqlaşdırırıqsa, yəni onluqlara qədər yuvarlaqlaşdırma nədir? Təklik rəqəmini yuvarlaq ədədən əvəz edirik. Onluğu qalacaq. Amma qalacaq deyəndə yəni dəyişə bilər. Bu dəyişimi də indi deyəcəm ki, necə dəyişiriz. Amma təhliyinin indi 0-la əvəzliyirik. Bu zaman nə edirik? 10 dənə rəqəm var. Bilirik ki, 10 rəqəm var. Bu 10 rəqəm tam 2 hissəyə bölünür. 0-dan 4-ə qədər, bir də 5-dən 9-a kimi. Əgər onluqlara qədər yuvarlaqlaşdırma deyirsə, yəni belə dəxtə təklik mərtəbəsini 0-la əvəz etmiş olarıq. Bu zaman ədədin təklik mərtəbəsində duran rəqəm 0-dan 4-ə qədər hər hansı bir rəqəmdən ibarət olarsa, yəni 5-dən kiçik olarsa, məsələn bir ədəd yazaq, deyək ki 73. Bunu yuvarlaqlaşdırmaq istəyiriksə, ilk öncə onluqlara kimi yuvarlaqlaşdırsa onluğun altından xətt çəkirik, yəni onluq mərtəbəsində duran rəqəminin altından xətt çəkirik. Daha sonra bu xətcəkdiyimiz mərtəbədən kiçik mərtəbə, yəni təhlik mərtəbəsində olan rəqəm 0-dan 4-ə qədər hər hansı bir rəqəmdən ibarətdisə, yəni 5-dən kiçikdiksə yuvarlaqlaşdırdığımız mərtəbə, yəni belə deyək də bu 7 olduğu kimi qalacaq, dəyişməyəcək. Burada da görürsüz ki, nədir? 5-dən kiçikdir, 3-dür. Və bu təhlik mərtəbəsindəki rəqəm 0-la əvəz olunur, olur necə? 70. Yox, ayar. Yuvarlaqlaşdırması tələb olunan mərtəbədən kiçik mərtəbədə, yəni desək ki, bir 75 ədədini yazaq. Yuvarlaqlaşdırın təəndəki onluqlara qədər yuvarlaqlaşdırırıq. Onluğun altına xətt çəkdik. Təklik mərtəbəsində duran rəqəm 5 və və 5-dən böyük olarsa. Burada 5-dir. 5-dən 5 də olsa, 6 də olsa, 7 də olsa, 8 də, yəni ikinci qrup ay, bax 5, 6, 7, 8, 9 rəqəmlərindən hər hansı biri olsa, Onluq mərtəbəsində duran rəqəm, yəni xətt çəkdiyimiz, altından xətt çəkdiyimiz rəqəm 1 vahid böyüyəcək. 7 də olacaq nəcə? 8. Təhlik mərtəbəsində duran rəqəm isə 0-la əvəz olunur. Olur nəcə? 80. Bir bir neçə də nümunə gətirək burda. Yəni məsələn deyək ki, yuxarıdakıya aid olsun 64. Yuvarlaqlaşdırsaq onluqlara qədər 6-dan kiçiyə, yəni onluqdan təhlükə mərtəbəsinin 4 olduğuna görə, 4 hansı birinci qrup 0, 1, 2, 3, 4 rəqəmlərindən hər hansı biri olarsa, 6 olduğu kimi qalır. Qaldı, təhlükə mərtəbəsi 0-dır, 60 olacaq. Və ya hutda desək ki, 69-dur. Bu zaman nə olacaq? Əlbəttə, 6-nın altına xətt çəkib onluqlara qədər yuvarlaqlaşdırmanı göstərir. Kiçiyəni təhlükə mərtəbəsində 9 olduğuna görə 9 nə ikinci qrup. Ə, ədəd 5-dən 9-a qədər rəqəmlərə aidddir. O zaman nə olur? Onluq mərtəbəsindəki rəqəm 6 1 vahid böyüyəcək. Nəticə olur 7 olmuş olacaq və 0-la təhlilikdə əvəz edirik. Əslində rəqəmlərin sayı artarsa, məsələn 3 rəqəmli ədəd olsa, deyək ki, biz bir ədəd yoxla 327. Və bunu onluqlara qədər yuvarlaqlaşdırmış olsaq, diqqətli olaq onluğun onluq mərtəbəsində duran rəqəmin altından xətt çəkirik və onluqdan kiçik mərtəbədə olan rəqəm 7 olduğuna görə nə olur? Biz dedik ki, 7 5-dən böyük ədədlərdir. 5 beş və 5-dən böyük olarsa, altına xətt çəkdiyimiz mərtəbə 1 vahid böyəcək. Yəni 2 olacaq neçə 3. Bu olacaq neçə 33. Əslində 2 böyümür. 32, yəni baba o xətt çəkdiyimiz mərtəbəyə qədər nə qədər rəqəmlərin əmələ gətirdiyi ədəd varsa, bu 32, 32 özü bir vahid böyüyür. Yəni ki, 32-nin üstünə 1 gəlib 33 olmuş olur. Və bu sıfır, bu 7 dənə ilə sıfırla əvəzlənir, təhlükəvədi olur necə 330. Biz əgər indi bu 327 ədədini diqqətli olaq. Bu dəfə yüzlüklərə qədər yuvarlaqlaşdırmış olsa, yüzlüyün altından xətt çəkirik. 100 düş mərtəbəsindən kiçik mərtəbəyə baxırıq. Daha bizə təhlil lazım deyil. Yalnız onluq mərtəbəsinə görə biz bu 3-ə qiymət veririk. Ya böyüyəcək ya olduğu kimi qalacaq. Və burdakı 2, yəni onluq mərtəbəsində olan 2, 0-dan 4-ə qədər rəqəmlərdən təşkil olunduğuna görə 3 böyümür, olduğu kimi qalır. Yəni altından xətt çəkdiyimiz mərtəbəyə el kimi nə varsa olduğu kimi qalacaq. Digər kiçik mərtəbələrdə olan rəqəmlər, yəni 2 ilə 7 Nə olur? 0-la əvəz olunmuş olur, olacaq necə 300. Yəqin ki, birni əgər tam başına düşməsəniz, videonu geri qaytarın, bir daha izləyin. Buna bir nümunə gətirək. Məsələn dedik ki, 500 19 yuvarlaqlaşdırırıq ilk öncə onluqlara qədər. 1-dən sonra nə gəlir? Yəni onluqdan kiçik mərtəbə təhlildir. Biz hansı mərtəbəyə çat, hansı mərtəbəyə qədər ki yuvarlaqlaşdıraraq 10-dan xətt çəkirik və həmin mərtəbədən kiçik mərtəbəyə baxırıq. Bir öncəki mərtəbəyə baxırıq. Ordadakı rəqəm 5-dən 9-a qədər rəqəmlərdən ibarətdisə nə olacaq? Xətt çəkdiyimiz mərtəbəyə qədər olan ədəd, yəni 51 1 vahid böyüyəcək. Burda 1 bir, bir vahid böyür. Biz bu cür də deyə bilərik. Amma indi birazdan deyəcəm ki, nəyə görə onu deyirəm. 51 bir vahid böyür, onun üstə 52. 9 da 0-la əvəz oldu, nə içə? 520 oldu. İndi gəlin belə deyək, dəyişək. Olsun 596. 596-da biz 9-un altından xətt çəkmiş olsaq və biz bunu onluqlara qədər yuvarlaqlaşdırırıqsa 9-dan kiçik mərtəbədə duran rəqəm neçədir? 6-dır. Bəzən uşaqlar, yəni uşaqları o cür öyrətdiklərinə görə o cür başa düşürlər. Deyirlər ki, 9-dan kiçik mərtəbədə 6 olduğuna görə 9 1 vahid böyəcək. 1 vahid böyəydə nəçi olur? 10 olur. Və uşaqlar götürüb yazırlar 5 5-dən sonra 9-u 10 eləyirlər, 6-nı da 0 elədilər. Olduğuça 5100 yanlışdır. Doğru deyil. Əslində 9 1 vahid böymür. Az öncə dediyim kimi 9-a qədər bu rəqəmlər hansı ədədi əmələ gətirir? 59-u. 59 bir vahid böyüyür. 59-un üstünə 1 gələndə nə şey eliyəcək? 60, 70 olacaq. Bu altını da 0-la əvəzlədik oldu nə şey? 600. Deməli 596 ədədini onluqlara qədər yuvarlaqlaşdırdıqda 600 alınmış olacaq. Bunu yaddan çıxartmayın. Çünki bunu dəqiq bilməsəniz bəzən yanlışlıqla səhv cavab vermiş olursuz və bu da sizin üçün yanlış hesab olunmuş, olur, səhv hesab olunmuş olur. Əlbəttə kitabınızda bəlkə də bir qədər başqa şəkildə izahı olmuş olar. Mən öz izah yolumdan istifadə etdim. Məncə çox da tanış olmamışam burada nə yazıblar. Siz Əgər çətinlik, qaranlıq qalacaqsa, şərh bölməsinə yazarsınız, lazım olarsa daha əlavə izahatı hazırlayacam. Mənə elə gəlir ki, qaranlıq qalmayacaq, çalışmalarda da daha ətraflı danışar. İndi bələdçi bölməninə keçək. Burada da bir neçə ə, misal var, bir neçə ədəd var. Bu ədədləri yuvarlaqlaşdırmaq istəyir və bizə deyir ki, ədədləri onluqlara qədər yuvarlaqlaşdırın. Nümunə verib, birincisində 421 burada nə olacaq? 420 alınıb. 237 burada alınıb 240. Düzdür? Altından xətt çəkməyib, onluqlara qədər yuvarlaqlaşdırını qeyd etməyib. Mən qeyd etməyi sizə tövsiyə edirəm. Nəyə görə qeyd etməyi tövsiyə etmiş oluram? O səbəbdən ki, yəni tam belə deyək də, öyrənəndən sonra qeyd etməsəniz də olar. Özünüzsün işarəliyirsiz ki, hara qədər yuvarlaqlaşdırılsın sizdən tələb olunur nümunə yazıb bu nümunələri e, artıq belə də eşdə bu nümunələrə uyğun olaraq biz də həll etmiş olaraq ilk ədəd 512-dir. 512. Hansı mərtəbəyə qədər deyir? Onluqlara qədər. Xətt çəkdik. Yuvarlaqlaşdırırıq bərabərlik. 1, yəni e, onluq mərtəbəsində 1 durur, bizə onluq mərtəbəsi lazımdır. Onluq mərtəbəsindən kiçik olan mərtəbəyə baxırıq. Burada 2 rəqəmi durur. 2 az öncə qeyd etdiyimiz bunu yuxarıdan çəkib aşağı gətirək ki Aha. Az öncə qeyd etmişdik. 2 birinci qrup, yəni 0-dan 4-ə qədər, 5-dən kiçik olan rəqəmlərdi ki, o zaman nə olacaq? 1 olduğu kimi qalacaq. Yəni ki, 51 olduğu kimi qalır. 2 sıfırla əvəz olunur və necə 510. İkinci, yəni birinci sütundan ikinciyidir. 249 yazırıq. 249. Onluqlara qədər deyirdi. Bu xətti çəkmək məcburiyyətimi? Xeyr. Sadəcə mən Nəcürə çəkirəm? Sadə özümüzün qeyd edirik ki, onluqlara qədər ümalloğlaşdırarıq. Ki, Onluqdan kiçik mərtəbədə duran rəqəm 9, 9, 5 və 5-dən böyük olan rəqəmlərə aiddir. O zaman nə olacaq? Bu 4, 4 deyil ha, əslində 4 bir vahid artırır. 24 bir vahid artır. Olur neçə? 25. Bir səhifə dəyişir. 4 bir vahid artır. 4-ü artmır. 24 artır. Yəni ki, onluq mərtəbəsində duran rəqəmi bir vahid artırırıq. Yəni bir onluq əlavə edirik bu ədədin özünə 24-ə. O zaman nə? 25 onluq olmuş olur. Burdan da ə, 9 sıfırla əvəz olduğuna görə nə oldu? 250-yə bərabər olmuş oldu. 58 Onluqlara qədər yuvarlaqlaşdırır. 5-dən kiçikmə, yəni onluqdan kiçik mərtəbə 8 olduğuna görə biz dedik ki, 5 və 5-dən böyük olarsa 5 bir vahid artacaq nisə olacaq 6 olacaq oldu 60. 347-yə baxırıq. 347. 347-də onluq mərtəbəsində 4 durur. 4-dən kiçik mərtəbədə 7 olduğuna görə 34, yəni də ki 4-ə qədər nə var? Burada 34 var. Bu 34 bir vahid əslində böyülür və ya hələ biz mən bunu qeyd etməyi ona görə qeyd edirəm ki Gələcəkdə çaşmıyasız deyə. Yəni mən burada deyə bilərəm. 41 vahid böyür daha rahatdır mənə üçün. Olacaq 5 olduğu kimi 30 5 yazdıq, ardında 0-ı qeyd etmiş olduq. 412. 412. Onluqlara qədər yuvarlaq. 1-dən kiçik, yəni onluqdan kiçik mərtəbədə təhlik mərtəbəsində 2 durduğuna görə 41 olduğu kimi qalacaq. O 2 də 0-la -nə əvəz olunur oldu 410. Eee 82 Yenə onluqlara qədər yuvarlaqlaşdırsa təhlilc mərtəbəsində 2 olduğuna görə 8 olduğu kimi qalacaq, o da nə isə 80. Növbəti üstə baxırıq 24. 24 onluqlara qədər yuvarlaqlaşdırsa 4 5-dən kiçik rəqəmlərə aidddir və 2 olduğu kimi qalacaq, 4 də 0-la 20. Növbəti 95 95. Neyn yarış 9-dan sonra 5 gəldiyinə görə, yəni onluq mərtəbəsindən kiçik mərtəbə olan təklik mərtəbəsində 5 olduğuna görə 9 1 vahid böyüyəcək. 9 1 vahid bölsə nə olacaq? 10 olacaq, 5-i də 0-la əvəz edirik oldu 200. 99. 99-da da, yəni onluqlara qədər yuvarlaqlaşdırsa, kiçik mərtəbə 9 olduğuna görə, 6, yəni yuvarlaqlaşdırması tələb olunan mərtəbədə olan rəqəm 9 1 vahid böyüyəcək, 10 olacaq. Bu təhlildəki 9 da 0-la əvəz olunur, olur 100. 39. 39-da onluqdan kiçik mərtəbədə 9 olduğuna görə onluqdakı rəqəm 1 vahid böyəcək, 4 olacaq, digəri 0-la əvəz olunur. 593, 593. 593-də onluqlara qədər yuvarlaqlaşdırsa 9-dan sonra 3 gəldiyinə görə, yəni 3 Təhlilc mərtəbəsində 3 olduğuna görə 59 olduğu kimi qalacaq. 0-la nə əvəz olunur. Digəri də, e, yəni 115 bunu da onluqlara qədər yuvarlaqlaşdırsaq, təhlilc mərtəbəsində 1 olduğuna görə onluqdakı rəqəm 1 vahid böyür və yaxud belə deyək də 11 1 vahid böyür, olacaq 12. Bu da 0-la nə əvəz olduğu üçün 120. Uşaqlar, e, çalışın ki Ümumiyyətlə köçürmək olmasın. Başa düşdünüzmü? Özünüz yazın. Baxın, yoxlayın. Qaranlıq qalacaq hər hansı bir məqam olarsa, o zaman yoxlayırsınız. Görək, müəllimin yazdığı ilə mənim yazdığım düzdürmü? Yəni düzmü yazılıb? Bir də bunu deyirəm ki, əslində keçən video izahlarımda da, yəni keçən siniflər üçün də belə bir qayda vardı ki, mən yazı yazarkən səhf yazmış olurdum ki, niyə səhf yazırdım? səbəbin deyim, köçürməyini istəmirdim. Amma bunu görənlər, bəziləri köçürmək isteyenlər, yəni öyrənmək məqsədi yox, köçürmə məqsədi olanlar məni təhqirlər də edirdilər. Çalışın ki, birinci hər bir uşaq öz ailəsinin aynasıdır. Kim ailəsində necə tərbiyə görürsə, onu da nümayiş etdirir. Mən sizin tərbiyəli və gözəl uşaqlar olduğunuza əminəm. O səbəbdən də bəzən sizi çaşdırmaq üçün bu cür yanlışlar etsəm, birinci sizi yox, sizin diqqətiniz burada olsun deyəm. Köçürmək istəmədiyinizin daha savatlı övladlar olasınız deyə bunu eləyəcəm ki, ona görə də diqqətli olarsınız. Mənim yazdığıma əmin olmayın. Özünüz hesablayın, öz yazdığınızı, yəni qaydasını bilirsinizsə, o qaydaya görə. Səhv alınacaqsa, şərh bölməsinə yazırsınız, müəllim, orada mən belə aldım, siz bu cür yazmısınız. Yəni axı Mənə görə səhvdir. Deyək ki, səhv deməsəniz, məlim orda sanki e, hesablama düzgün getməyib. Bu cür sözlər işlədə bilərsiniz və bunu da deyim ki, e, ətrafınızdakılarla izahları paylaşın, daha çox baxış, daha çox bəyənmə, daha çox şərh yazın ki, və ən gözəl şərhlərdə hər zaman paylaşıram. E, bundan əlavə də hazırq qruplarımız da var. Hazırq qruplarımıza qoşulmaq istəyənlər Aşağıda qeyd olunmuş nömrələrlə əlaqə saxlaya bilərlər. Keçiriy müstəqil işi artıq öyrəndik. Nümunələr vardı. Bu nümunələr əsasında çalışmalar həll elədik, bələdçilik elədik belə deyək və artıq tam öyrəmişiksə müstəqil işləməlik. İşləyirsiz, mən də burada işləyəcəm. Siz aldığınız zəvablardan tam əmin olmaq üçün yoxlaya bilərsiniz. İş çalışma birdən başdır. Yaz ki, ədədləri onluqlara qədər yuvarlaqlaşdırın. İlk olaraq 67-dir. Yazırıq 67. Onluqlara qədər yuvarlaq. Onluqda 6 durur. Altdan kiçik mərtəbədə, təhlik mərtəbəsində 7 olduğuna görə 7 nədir? 5 və 5-dən böyük olduğuna görə 6 1 vahid böyəcək. Olacaq necə? 7. Təhlik mərtəbəsində 7-ndə 0-la əvəz ediləcək oldu 70. 73-ə baxırıq. Onluqlara qədər yuvarlaqlaşdırırıq. 7-dən kiçik mərtəbədə təhlik mərtəbəsinə 3 olduğuna görə 7 olduğu kimi qalacaq. Burada 0-la əvəz olunur. Daha sonra 654 654 onluqlara qədər yuvarlaqlaşdırırıq. 5-dən kiçik, yəni təhlik mərtəbəsində 4 olduğuna görə onluğa qədər, yəni 65 olduğu kimi qalacaq. 4 0-la əvəz olunur. Olur 650. Daha sonra 112 112 onluqlara qədər yuvarlağa təhrik mərtəbəsində 2 olduğuna görə onluq mərtəbəsindəki rəqəm, yəni onluğa qədər olan rəqəmlərin əmələ gətirdiyi ədəd 11 olduğu kimi qalacaq. 0-ı bura qeyd etmiş oluruq. 957 buradan yazaq. 957. Onluqlara qədər yuvarlaqlaşdır. Təhrik mərtəbəsində 7 olduğuna görə 95 1 vahid böləcək, o da 96. Bu da 0-ı əvəz elədik. Oldu 960. -mış. 683 683 onluqlara qədər yuvarlaqlaşdırırıq, təhrik mərtəbəsində 3 olduğuna görə 68 olduğu kimi qalacaq. Burda 0-ı qeyd etmiş olduq. 745 745 onluqlara qədər yuvarlaqlaşdırırıq, təhrik mərtəbəsində 5 olduğuna görə 74 1 vahid böyüyəcək. Nə olacaq? 75 olacaq. 5-i də 0, təhrikidə 0-lan əvəz edirik. Daha sonra 268 268. Onluqlara qədər yuvarlaqlaşdır. Təhlükə mərtəbəsində 8dirsə, yəni 5 və 5-dən böyüksə 26 1 vahid böyəcək, olacaq 27. Bu da 0-la oldu 270. Növbəti 41. 41-i yazdıq. Onluqlara qədər yuvarlaqlaşdırırıq. Təhlükə mərtəbəsində 1 olduğuna görə 4 olduğu kimi qalacaq. Oldu nəcə? 40. 196, 196 onluqlara qədər yuvarlaqlaşdırırıq. Təhlük mərtəbəsində 6 olduğuna görə 19 1 vahid böyəcək, olacaq 20. 6 da 0-la əvəz edilə bilməzdi, oldu 200. 114. 114. Onluqlara qədər yuvarlaqlaşdırırıq. Təhlük mərtəbəsində 4 olduğuna görə 11 olduğu kimi qalacaq. 4-ə 0-la əvəz elədik, oldu 110. 585. 585 onluqlara qədər yuvarlaqlaşdırırıq, təhlik mərtəbəsində 5 olduğuna görə 58 bir vahid böyəcək, o 59. 5 də 0-ın təhliyi də 0-la əvəzlədiyi oldu 590. Və sonda 379, 379 bunu da onluqlara qədər yuvarlaqlaşdırırıq. Təhlik mərtəbəsində 9 olduğuna görə 37 1 vahid böyəcək, olacaq 38. 9 da 0-la əvəzlədi oldu 380. Çalışma nömrə 1-nı həllimiz bitdik, keçirik digərinə. Amma bizə bir məlumat verilib burada. Oxuyaq görək nə yazır. Yazır ki, ədədi təchriş və onluqları 0 olan ən yaxın ədədlə əvəz etmək, bu ədədi yüzlüklərə qədər yuvarlaqlaşdırmaq adlanır. Az öncə biz yüzlüklərə qədər yuvarlaqlaşdırma haqqında da danışdıq. Yenə də Burda məlumat vermiş olub ki, neyin iriş yüzlüklərə qədər yuvarlaq təhdilş və onluqları 0 olan ən yaxın ədədlə əvəz etmək, həm təhliyi 0 olsun, həm nə? onluğu. Yəni ikisini də 0-la əvəz ediriksə, o zaman nə olacaq? Bunu yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. Və yüzlüklərə qədər yuvarlaqlaşdırırıqsa, az öncə dedik biz təhli mərtəbəsinə baxmırıq onluq mərtəbəsinə görə. Məsələn, bir ədəd yazmışdıq, dedik ki, məsələn deyək ki, 429. Bunu yüzlüklərə qədər yuvarlaqlaşdırırıqsa, təhlik mərtəbəsində duran rəqəmin önəmi yoxdur. Ənəmli olan onluq mərtəbəsində duran rəqəmdir. Əgər onluq mərtəbəsində duran rəqəm 0-dan 4-ə qədər olarsa, yəni 5-dən kiçik olarsa, O zaman bu 4 olduğu kimi qalır. Burada 2 var. 2 nədir? 5-dən kiçik rəqəmdir. 5-dən kiçik isə 4 olduğu kimi qalacaq. Digər onluq və təklikdəki rəqəm 0-la əvəz olunur. Oldu necə? 400. Başqa birini yazaq. Bu zaman yazaq ki 400 məsələn 76 və yaxud da 76 yazmayın. 701 yazaq. Bunu 100-lərə qədər yuvarlaqlaşdırırıq. Yenə də nə olur? Bizim üçün təhliyin təhlik mərtəbəsində duran rəqəmin önəmi yoxdur. Bizə onluq, yəni yüzlüklərə qədər yuvarlaqlaşdırırıqsa onluq mərtəbəsində duran rəqəmə baxırıq. Onluq mərtəbəsində duran rəqəm 5 beş və 5-dən böyük olarsa, yüzlük mərtəbəsində duran rəqəm 1 vahid böyüyəcək. Burada da 7 durur. 7 5-dən böyük oldu, yəni 5 beş və 5-dən, yəni 4-dən böyükdüsə, bu zaman nə olacaq? Bu 4, yəni 103 məcərzisində olan rəqəm 4, bir vahid böyüyəcək, olacaq 5. Qalanı da 0-la əvəz olunur. Oldu necə 500. Gördünüzmü? 429 və 471 ədədlərini müqayisə edirik. Təhlillərdə birində 9-dur, digərində 1. Bunların önəmi yoxdur. Yəni bunlar heç bir əgər yüzlüklərə qədər yuvarlaqlaşdırırıqsa, yalnız onluqlara görə qiymət dəyişə bilər. Bu qədər. Siz kitabınızda da yəqin ki, bu haqqında məlumat verib oxuyarsınız, oxusaq da, yəni vaxt itkisi olmasın deyə məndə eynica sözlər olacaq, ardasa nümunələr fərqli ola bilər, sözlər bir qədər dəyişik ola bilər ki, siz mən dediyim qaydalarla öyrənsəniz və yaxud da müəlliminiz daha öncədə sizə qayda deyibsə, əgər başa düşməmisinizsə, tam olaraq qavramamışsınızsa, yəni və dediyim qaydalarla ə, daha ətraflı, daha yaxşı mənimsə bilərsiniz, səhv etmirəmsə. Əlbəttə müəlliminiz də daha öncədən başqa bir yolla deyib hara getsə, yəni eyni qayda ilə demiş olacaq. Bu qaydadan başqa qayda yəni riyaziyyatda mən bu cür deyim, başqası bu cür desin. Mən bunu saxtalaşdırım, bunu yalan hesab eləyim. Onu yanlış deyə bilərəm. Yanlış desəm səhv olacaq. Səhv başa düşmüş olaram. Amma bu misalı bu cür olmayacaq. Yəni mən bu cür həll etməyəcəm deyə Yəni mən təhliklərə görə hesablamış olacam deyə başqa biri bu sözü deyə bilməyəcək. Bunu da biləsiz. Keçirik ikinci çalışmaya görə ikinci çalışma ikidə nə yazır? Yazır ki, ədədləri yüzlüklərə qədər yuvarlaqlaşdırın. Bax, az öncə onluqlara qədər istirdi. İndi artıq yüzlüklərə qədər yuvarlaqlaşdırmanı daha yaxşı bildiyimizə görə yüzlüklərə qədər yuvarlaqlaşdırmış oluruq. İlk olaraq 534 yazırıq 500 34. Yüzlüklərə qədər yuvarlaq Xətt çəkmək önəmli deyil la, bir daha deyirəm. Mən xətt çəkməyi sizə məsləhət görürəm ki, çaşmayasınız deyə. Və xətt çəkdiyiniz mərtəbəyə kimi yuvarlaqlaşdırmadan söz getmiş olur. Kiçik mərtəbəyə onluğa baxırıq. Onluq mərtəbəsində neçə durur? 3 durur. 3 durursa 5 olduğu kimi qalacaq. Çünki 5-dən kiçik rəqəmdirsə yuvarlaqlaşdırdığımız mərtəbədə duran rəqəm olduğu kimi qalacaq. Yəni 5 olduğu kimi qalır, digərləri də sıfırla əvəz olunmuş olur. 752 Yuvarlaqlaşdırırıq yüzlüklərə qədər. 7-dən kiçik mərtəbədə, yəni onluq mərtəbəsində 5 olduğuna görə 7 bir vahid böyəcək, nəticə olacaq 8 olacaq. Olur 800. 299, 299. Yüzlük mərtəbəsində 2-ni altına xətt çəkdik. Onluq mərtəbəsində 9 olduğuna görə 2 bir vahid böyəcək, olacaq 3. Oldu 300. Davam edirik. 647. 600 47. 647 yüzlüklərə qədər yuvarlaqlaşdırmış olsaq, onluq mərtəbəsində 4 olduğuna görə yüzlükdəki rəqəm olduğu kimi qalacaq, yəni 6, bunlar da onluq və təklik 0-lan əvəz olunmuş olur. 496, 496. Onluq mərtəbəsində 9 olduğuna görə yüzlükdəki rəqəm 1 vahid böyəcək, 5 olacaq, digərləri 0-lan əvəz olunur. 816 816 Təhlikdə o on, təhlikdə onluqda 1 olduğuna görə 8 olduğu kimi qaldı, digərləri 0-lan əvəz olunmuş oldu. 455 455 Onluqda 5 olduğuna görə yüzlük mərtəbəsindəki 4 bir vahid böyüyəcək, olacaq nəcə 5. 500 288 288 onluq mərtəbəsində 8 olduğuna görə yüzlük mərtəbəsi 1 vahid böyəcək, 3 olacaq. Digər mərtəbələr, yəni onluq və təklik 0-la əvəz olunur. 185, 185. Onluq mərtəbəsində 8 olduğuna görə yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. Yüzlük mərtəbəsindəki rəqəm 1 vahid böyəyəcək, 1 olacaq 2. 8-lə 5 də 0-la əvəzdirilib oldu 200. 603, 603. 100-ə qədər yuvarla. Burada onluq mərtəbəsində 0 olduğuna görə 6 olduğu kimi qalacaq, digərləri də 0-nın əvəz olunur. 600. 402. 402 bunu da yuvarlaqlaşdırsaq nəçi olacaq? Əlbəttə ki, 0 olduğuna görə onluq 10 mərtəbəsində 100lük mərtəbəsindəki rəqəm olduğu kimi qalacaq, o olacaq 400. 111 yuvarlaqlaşdırırıq. Onluq mərtəbəsində 1 olduğuna görə 100lük mərtəbəsindəki rəqəm olduğu kimi qalır və 100 yazılır. 195-i də yazaq. 195. Onluq mərtəbəsində 9 olduğuna görə 100lükdəki rəqəm 1 vahid böyüyəcək. Olacaq nə şey 2. Digərləri də 0-la əvəz oldu, oldu 200. Bu qədər. Hər birini bir-dənə-dənə yazmış olduq. Bəziləri artıq siz özünüz -öz yazdınız, yazmısınız bəlkədə. Davam edirik növbəti çalışma 3-lə. 3-də Üç nə yazılır? Yazılır ki, verilmiş hansı ədədləri yuvarlaqlaşdırdıqda dairədəki ədəd a alınar onluqlara qədər? Yəni hansı bir-bir bunların nəni edirik? Yoxlamış olarıq. Hansını deyir yuvarlaqlaşdırsaq, məsələn ki, burada verilmiş 4 dənə ədəd var. Bu 4 ədədi hansını yuvarlaqlaşdırsaq 60 alınmış olacaq. Nənəyirik? 60 alınması üçün onluqlara qədər yuvarlaqlaşdırdıqda 6 digəri 0 alınması üçün nə olacaq? 6-dan sonra gələn, yəni onluqdan sonra təhlikə mərtəbəsindəki rəqəm 5-dən kiçik olmalıdır. Bu 4 ədədin içində 5 təhliyi 5-dən kiçik olan hansıdır, müəllim? 63-dür. Deməli 63-ü onluqlara qədər yuvarlaqlaşdırsa nə alınacaq? 60 alınacaq. Daha sonra üç rəqəmli ədədlərdir, fərq eləmir. Bunu da onluqlara qədər yuvarlaqlaşdırırıq və nə olacaq? 750 alınmalıdır. Yəni ki, biz bu ədədlərin içinə baxırıq ki, hansında 0 alınacaq? Yəni 750 belədək də 5-dən sonra nəcə gəlməlidir ki, bu təhliş mərtəbəsindəki rəqəm nəcə olmalıdır ki, 0-la əvəz olunsun? Yəni 5-də tərpənməsin. Əlbəttə ki, 1-dən 4-ə qədər ədəl rəqəmlər olmalıdır. 756-da nə yazım? 6-dır. 6-dırsa, deməli nə olacaq? Biz bilirik ki, 756-nı onluqlara qədər yuvarlaqlaşdırsa, gəlin yəni bunları bir-bir yuvarlaqlaşdıraq, daha rahat başa ə, başa düşmək. Bilirik ki, 5-dən sonra 6 olduğuna görə bu 5 va bir vahid artacaq və olacaq 760 olmuş olacaq. Yəni ümumiyyətlə 75 1 yet vahidi artır, o nəçə 76. Deməli bu olmayacaq. Bunun üstündən xətt çəkdik. Daha sonra 745-ə baxırıq. Ha, hə, burada bir dənə değildi, e, digər variant. Belə bildim ki, hansı bir, bircə variantdır. Hamısı çox var burada. 58-də əslində nə ensək? Gəlin tam başdan yazaq da bir-bir yazaq. Çünki mən hər variantda birinin olduğunu düşündüm, tam olaraq baxmadım. Birincisi nəyirik? 65-i götürürük. 65-i yuvarlaqlaşdırıb əsində tapmalıyıq. Mən birbaşa tapmaq istədim. 65-i onluqlara qədər yuvarlaqlaşdırsaq, 6-dan sonra 5 gəldiyinə görə 6 bir vahid böyüyəcək, 70. Deməli 65 olmaz. Bunun üstünə xətt çəkdik. Daha sonra 58-i götürürük. 58-i deyirik onluqlara qədər yuvarlaqlaşdırırıq. 5-dən sonra 8 olduğuna görə 6 bir vahid böyüyəcək, 8-i. 0-la elədik 60. Deməli doğru cavabdır olacaq. Dairə alır. Hansı doğrusu? Dairəyə almış oluruq. Neynidir? 67. 67-yə baxırıq. Onluqlara qədər yuvarlaq. 6-dan sonra 7 gəldiyinə görə 6 bir vahid böyəcək. 7 olacaq oldu 70. Deməli 67-də deyil. 63-ü tam yazısı bu cür olacaq da. 63-ü onluqlara qədər yuvarlaq. 6-dan sonra, yəni onluqdan kiçikdə təhlikdə 3 olduğuna görə 6 olduğu kimi qalacaq. Yəni 60. Deməli 63-də düzdür. Az önce 756-nı yazmışdıq, yenidə yazaq. 756. Onluqlara qədər yuvarlaqlaşdırsaq nə olunacaq? 760 alınmış olur. Çünki 5-dən onluq mərtəbəsindən sonra ikinci mərtəbə, təklik mərtəbəsində 6 olduğuna görə onluqdakı rəqəmə qədər ədəd, yəni 75 1 vahid böyüdü. Daha sonra 748, 748. Yenirik onluqlara qədər yuvarlaqlaşdırırıq. 4-dən kiçik mərtəbədə 8-də e, Yə yəni, təhlil mərtəbəsin 8 olduğuna görə 4, yəni 74 1 vahid böyür, olur 75. Bunda 0 ilə əvəz olsa 750, deməli doğrudur. Dairəyə almış oluruq. Növbəti 753. 753. Yuvarlaqlaşdırırıq onluqlara qədər 5-dən kiçik, yəni təhlükə mərtəbəsində 3 olduğuna görə 75 olduğu kimi qalacaq. 3 də 0-la əvəz edildi, 750. Deməli oldu, bu da düzdür. Bu da doğrudur. 745-ə baxırıq, 745. Onluqlara qədər yuvarlaqlaşdırırıq. Təhlükə mərtəbəsində 5 olduğuna görə 74 1 vahid böyəcək, o da 75. Təhlükə də 0-la əvəz, 750. Bu da 750 alındı. Deməli 3 dənə doğru, 1 dənə yanlış olmuş olacaq. 3 doğrudur. Daha sonra bu oldu nə? Yəni və ə, doğruları belə deyək də hansılar doğrududusa qarşısına doğru olaraq yazırıq. Bucür işarələnməyəcək et zaman. Yəni doğru olanları doğru yazarıq. D hərfi yazaq qarşısına. İstəsəniz siz doğru yazarsınız. Yanlışları yanlış yazarsınız. Yanlış yazırsız, bura doğru yazırsız. Doğru. Yox, doğru deyil axı. 760 yanlış. Doğru, doğru və doğru. Cəni e, mən həllini yazdım. Yazıl yazılma zamanı, çalışmanı həll ediyəkən bu oldu A-nın A. A. Onluqlara qədər yuvarlaqlaşdırmaq idi. İndi B-ni yazmış oluruq. B-ni tam qaydasıyla yazmış olaram ki, biləsiniz necə yazılmalı. İlk öncə b 100-lərə qədər, 100-lərə qədər sə yazırıq 100 hic və rə qədər. Doğru olanın qarşısına doğru yazarıq. Yanlışın qarşısında, yəni sərf düz, sərf düz, düz sərf düz də yaza bilərik. Yanlış doğruyuq, sərf düz də yaza bilərik. Ona görə də ilk öncə başlayırıq 4. Deyir ki, 100-lərə qədər yuvarlaq 400 alınmalıdır. Hansı ki 400 alındı düzdür. Hazırda ki 400 alınmıyipse səhvdir. O zaman nə olacaq? 418-i yuvarlayırıq yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. Yüzlük onluq mərtəbəsində 1 olduğuna görə bu nə olacaq? <coughs> 4 olduğu üçün qalacaq, o olacaq 400. Yazırıq düz. Düz. Daha sonra 845. Yox, e, 403 ikinci tərəfə baxıram. 403. 403. Yuvarlaqlaşdırırıq. 400 alınmalıdır. Yəni düz olması üçün 400 olmalıdır. Yüzlükləri də onluq mərtəbəsində 0 olduğuna görə 4 olduğu kimi qalırdı 400. Bu da oldu nə? Düz. Doğru da yaza bilərsiz, düz də yaza bilərsiz, düzlü və ya hələ sərfdi. Sonra 340 və ya hələ 450 yaza. 450 100-ə qədər yuvarlaq, onluq mərtəbəsində 5 olduğuna görə nə olacaq? Yüzlükdəki rəqəm 1 vahid böyəcək. Yəni 4 1 vahid böyəyəcək, olacaqsa 5 olacaq. olacaq Buldu 500. Deməli nə oldu? Səhv. Daha sonra e, 340-a baxırıq. 340. Bunu da yuvarlaqlaşdırmış olsaq nə şey olmuş olur? 3-dən sonra 4 gəlir. Ona görə də 3 olduğu kimi qalacaq. Yəni 103 mərtəbəsindəki rəqəm olduğu kimi qalacaq. Bu oldu nə? 300. Bu da nə oldu? Sıfır. Bu qədər yazdıq. Deməli, birincisini yazmış olduq, keçirik ikincisinə. İndi burda aşağı düşürəm. Süncündə İnşallah ki bir qaralır, yuxarı artıq yazıb qutarmısız. Yəni bucür yazarsınız. Yuxarıda mən yanlış doğru yazın. Yəni yanlış da yaza bilərsiniz. Fərq eləmir hər hansı bir şəkildə yaza bilərsiz. İndi bir də bunu da deyim ki, müəlliminiz sizin üçün başqa bir variantdan yaza bilər. Yəni hansı üsulları seçirsə, o üsuldan istifadə. Yəni müəllimin seçimi öləmlidir. Müəllim hansı seçimi eləsə, o seçimdən yazmış olarsınız. 732 Yəni yuvarlaqlaşdırsa 800 alınar. 1-ci başlayırıq. Bu oldu. 1-cisini yazdı. İndi biraz ara buraxırıq və ya da rəngini dəyişək. 732. 732. Yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. 100 kiçik -si mərtəbədə, onluq mərtəbəsində 3 olduğuna görə 7 olduğu kimi qalacaq. Oldu 700. Bizə nə lazımdır? 800 alınsın. Deməli nədir bu səhvdir. Daha sonra 845. 845. Yuvarlaqlaşdırırıq yüzlüklərə qədər. Onluqda 4 olduğuna görə 8 olduğu kimi qalacaq, digərləri 0 oldu nə? 800. 800 lazımdır. Deməli bu nə də düzdür. Düz. 753. 753. Yuvarlaqlaşdırsaq onluq mərtəbəsində 5 olduğuna görə yüzlükdəki rəqəm 1 vahid böyəcək, 7 olacaq 8, digərləri 0 oldu necə? 8. Deməli bu da düzdür. Bu da oldu düz bizə lazımdır ki 800 olsun. Və 808-ə baxırıq, 808. Yüzlüklərə qədər yuvarlaqlandır. Onluqdakı rəqəm 0 olduğuna görə 8 olduğu kimi qalacaq. Yəni yüzlük əhli rəqəm olduğu kimi qalır. Digərləri 0-la nə əvəz olunur. Bu da oldu nə? Düz. Deməli bu da düzdür. Düz olanların qarşısına düz yazdıq, səhf olanların qarşısına səhf yazmış olduq. Bizdən hansı ədədlər yuvarlaqlaşdı, da, dairədəki ədəd alınar. Yəni bunu şifahi olaraq da bizdən soruşsa, biz düz olanlar, hansılar ki e, yuvarlaqlaşdırsa onu düz olaraq qeyd etdik. Seçim başqa cürdə ola bilər. Məsələn ki, heç yazmadan da şifahi də cavab verə bilərsiz. Az öncə biz e, bunlardan istifadə etmiş olduq, amma mənə görə daha doğrusu bu cür hesablasanız daha yaxşı olmuş olur. Gəlin buranı sirim. Davam edirəm. Artıq misallarla yığunlaşdırdıq, məsələ həllinə keçirik. Bir daha sizdən dəstək olmaq xahiş olunur, dəstək olasınız, daha çox baxış olsun, ətrafınızdakılarla paylaşın. Daha çox yararlanılarsa, yəni daha çox baxış sayı olarsa, mən də bundan belə deyək də fərəhlənərəm, bütün kitabı izah eləyəcəm. Hətta əlbəttə sizin üçün Mənim də izahım olmasa başqa müəllimlərin 3-cü sinif Azərbaycan dili dəstliyini də izah etməyə çalışaraq izah ediric artıq. 4 nömrəli sətirlə başlamadan başlayaq, məsələdir. Yazır ki, tanış olaq. Yazır ki, qız qalasında 98 pillə var. Samir pillələrin sayını yuvarlaqlaşdırmaq istədi. Sizdə Samir'in fikri doğrudurmu? fikrini burada yazır. Yazır ki, 98 iki rəqəmli ədəddir. Amma bu ədədi onluqlara və ya yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda ən kiçik üç rəqəmli ədəd alınır. İcincə yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda deyəndə ə, üç rəqəmli ədəd deyil. Bu ədədi biz yüzlüklərə qədər yuvarlaqlaşdırsaq, belə də deyək də, o zaman 98-in qarşısına bir sıfır yaza bilər. İstənilən qədər sıfır əlavə etmiş olarıq. Nə olacaq? 0.98 olmuş olacaq. Bu ədədi neyin edirik? Yüzlüklərə qədər bucür yuvarlaqlaşdırmış olarıq. Və əlbəttə yuvarlaqlaşdırsaq eyni cavabı almış oluruq. O səbəbdən də yəni yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda dedikdə siz çaşmayasınız. Biz ədədlərin əvvəlinə istənilən qədər sıfır əlavə edə bilərik. Bu ədədlərin qiymətində heç bir dəyişiklik olunmayacaq. O səbəbdən də Samirin dediyi fikir, yəni yüzlüklərə qədər yuvarlaqlaşdırsa və ya onluqlara qədər yuvarlaqlaşdırsa eyni cavabı 98-dir. Buna da onluqlara qədər yuvarlaqlaşdırmış olsaq, yenə də eyni cavabı almış oluruq. Amma görək ki, düzdüyəmmi? Samir deyir ki, ən kiçik 3 rəqəmli ədəd alınar. Ən kiçik 3 rəqəmli ədəd nəcədir? Hamımız bilirik ki, Ən böyük iki rəqəmli ədəd 99dur. Ondan sonra da ən kiçik üç rəqəmlidir. Yəni 99-dan sonra nə sə gəlir? 100 gəlir. Deməli 100-dən kiçik üç rəqəmli ədəd yoxdur. Ən kiçik üç rəqəmli ədəd 100dur. Və Samirin fikrinin doğru olub-olmadığını bilmək üçün də biz bu ədədi nə edirik? yüzlüklərə, yüzlük və ya hətta onluqlara qədər yuvarlaqlaşdır. Yuxarıda yüzlüklərə qədər yuvarlaqlaşdırmış olsaq, o zaman deyirik ki, 98-in qarşısına 1 sıfır yazdıq. Bunu yüzlüklərə qədər yuvarlaq. Onluq mərtəbəsində 9 olduğuna görə 0 1 vahid böyüyəcək. Nə isə olacaq? 0 üstə 1 gələndə 1 eləyir. 9 ilə 8 0 ilə əvəz olundu. Nə isə oldu 100. Daha sonra onluqlara qədər yuvarlaqlaşdırırıq onluq mərtəbəsindən kiçik mərtəbə, təhriş mərtəbəsinin 8 olduğuna görə 9 1 vahid böyüyəcək. 9 üstə 1 gələndə nə şey edəcək? Olacaq 10. 8 isə 0 ilə əvəz olunur, olur 100. Həqiqətən də 98-i yüzlüklərə və ya onluqlara qədər yuvarlaqlaşdırılırsa nə s alınmış oldu? Ən kiçik 3 rəqəmli ədəd alınmış oldu və cavab yazır ki, doğrudur. Yəni cavabı yazdıqdan sonra cavab bunu olduğu kimi yazırıq və bu qayda yazdıqdan sonra Samirin fikri doğrudur və ya Fətda doğrudur sözünü yazmış oluruq. nöqtə. <laughs> Əslində Samirin fikri daha geniş yaşsaydıq, daha doğru olardı. Biz 2 Belə də də məsələ həlli idi. 2 səhifədən ibarətdi yuvarlaqlaşdırma. Yəni bu gününlük bu qədər. Davamı, yəni ümlləşdirici tapşırıqlar olacaq ki, növbəti səhifə səhifə 20-də e, növbəti video izahda bizi izləməyə davam eləyin. Bu qədər. Hər birinizi çox istəyirəm, dəyərli şagirdlərim. Hazırqruplarımıza da qoşula bilərsiniz. Aşağıdakı nömrəyə əlaqə saxlaya bilərsiniz.